Salam əleyküm, əziz oyun sevərlər. Bu oyunumuz Far Cry 4 köhnə oyundur. Bu oyunu daha doğrusu bağlamışıq sizlərlə birlikdə. Bu o həmin oyunun mən belə deyirəm də öz aləmimdə bu iş, yəni Far Cry 4-ün bu hissəsinə, bu bölümünə yelpənəyin sərgüzəştləri deyirəm. Dalina 7. Dalina 7 geldik. Bir həftədən çox video qoymuram. Düzdür, abunə sayısı 0-dır. İnşallah güman edirəm ki, yəni 0 deyən var. Şükürlər. Azı çox az. Demək olar ki, yoxdur əsas belə deyə. Aha. Aylır gözəl açılmış. Açılmış. Наш самолет разбился. Прошу, не бейте. Зачем вы здесь? Черт, кто-то взял пилота. Я расскажу вам все, что хотите. Только не бейте больше. Человек Пригана сказал нам, что Юма отправила экспедицию в долину. Он сказал, что этот отряд должен был отыскать что-то могущественное. Какую-то святыню. Больше я ничего не знаю. Мы просто решили попробовать заполучить эту святыню. Шам, что это? Что там у тебя в руке? Это фарация? Демали, альмизе на вас. Черт. Парень, серьезно, блин. Шах, ооо. Эти семь дюгут нам шах. Aptekaları götürəcəyimiz lazım orada. Oh, oranı. Oh, oranı göstərir. Orada getmək aptekada da çox düşür. Ha, orada istəyir. Ah! O, yandım, yandım. Ha, ah! Yandım aksakla. Okey, o da göstərdi yerə gedək. Yerə gedək, ara gedək. Hə, buranı gedək. Uuuup, tulan. Qəşək. Nə? Zatil, nə dalin? İtirilmiş dalinlə yüksəliyor. Dedim şu an. Gedək. Burada şey göstərir sandım. Adam ölür. O bizə lazım deyə. O bizə can kimi lazım. Can. Yaxşı ki. Ay, qorxdum. Ay, qorxdum. Hə, heç nə yoxdur. Bu dəyməz. Amma çağırdım. Çağır. Atlara görə bunda nə var? Nəsə var. Bax, belə hissə. Bax, çıxalım. Neyse gittik. Çekilen diye bir şey. O ajak var orada. O ajak var, gördü bizi. Kabra, kabra. Öldüm. Ay millet öldüm. Kaç köle. Kaç. Kızıma girdi, kaç. Gəlir, ey, gəlir. Ay, bu nə? Açıldı, açıldı, gəldi. Sağ kurban oğlum. Sağ kurban. Gel.
Alma. Alma. Öldüm, öldüm. Ağzıma kar yağdı, öldüm. Öldü, cehenneme öldü araçları, öldü. Gördünüz de ben oynama. Benim oyunuma girsinler. Böyle oynuyorlar, kurban sana. Dalina yedi. Yetin özel güzellikler. Söhbete bak, yetin, yet yükseldi ha. Canım benim. Ha, demeli ha, değil mi? Var mı? Nefes olsun. Girir. Mağaraya kayıp içine girip mağaraya girip. Orada insan neyine sanırım. Bir silah var. Buraya öyle bu kadar kaldı. Sağ verden. Bu ne de verirsen bana? Ay Allah, ay Allah, ay Allah, bu ne de? Gördüğünüzde oynamamak böyle bir şey. Oynamak bize battı. А это еще кто? На людей Йомы не похожи. Осторожно, не пролей. Надо доставить в храм все до капли. Vay. Öldürdük, sen de gönderdik. Bir sesler çıkardırdık. Ölmüşsün. Neyse, ölümler kutlar oldu yeğen. Orada heyvan derleri var, onlar götürsün. Çatmadım, götürürüm. Baby of Relleyek. Yukarı çıkıyor. Yepene güzel bir gözler var, çıkamaz. Yukarı çıkıyor. Hadi, bunun yeriydi, öldüm. Buradan bura bir metre mesafe yoktu, ölürsen. O evi yere sokmayayım. Böyle oynuyorlar. Ben ölüm. İncitme deme. Ben ölüm diyende bir tane prikol var. Belki de çoklar uzun yadına sürdür. Ben ölüm bir tane şekli bir gönder. Ama mam değil yanımda. Bak gördünüz. Benim ağzıma girsinler. Bu body yolu tersen oluyor. Benim nerede durmasın? Buraya gel. Buraya gel. Buraya gel. Какого хрена? Какого хрена?
Брага, ля. Брага. Дым, орда два и нет. Осторожно, не пролей. Надо доставить в храм все до капли. Близко от эликсира видения начинается сами по себе. İzin yaklaşırık. Vaaa! Büyük yutar ona değil. O da büyük yutar değil. Onun sağlığında. Aa kimse dişi. Ve senin yerin değil. Yerin buttalar. Buttaların ruhları. Neyse. Ya kalktı. Da ölməyəcəm. Axıra kimi dirənəcəm göydə. Hoppa. Sonra nəyin? O sən yəni ot kullanmaq istəyirəm. Necə tutmaq? Gəldim yerə çıxdım. Vaxt sizdə bu, vaxt sizdə. Bu bədəndə bir nə var? Toza giray, giray. Toza giray. Neyse gidək. Demək ki gəldiyim yerə çıxıram, yox çıxmıram, başqa yerə çıxıram. O tərəfdən oradan gəlmişik biz. Düz oradan başlayıram. Oradan gəlmişik, neyse bir oradan başlayıram. Oradan gəlmişik, gəlmişik. Orada da bəbirimizə gördüyümüz kimi. Bəbirimizə qış bəbirimizə neyse. Похоже, пилота забрали. Öldürdü. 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 Öldürdü.
Mənim ağzıma girdi, öl. Öl. Bu yoldan tamam mı bu arkadaşlar? Basırıq. Emi basırıq. Dizqatov ilə girik. Nəyi biz hazır? Aha. Sumka primana. Tələ sumkası da belə başa düşdüm. Saatdan sonra 5-ci gün olacaq, cümə günü olacaq. Qabaqcadan deyirəm, cümənizin mübarək olsun. Ey əhli İslam. Atışma gedir orada konkret. Birigiz. Это ещё что? Ehtiyatlı ol, gözlənə bilməyinə. Что тут случилось? Дым идет от той радиоантенны. Может, там держит пилота? Kullanırım.
Akırlı, abi kaçtığımı yakışık gibi de elde edelim. Okey, yani buradan bir de yavaş yavaş gitmeden Tuğlu'dan kırılları var, orada şu kanatları var daha da burada dedim. Kanatları var, kaçtığımı. Ya Allah! Ya Allah! Şu, C'ni bastın. Nerede de girin çıkın sen? Telestin mi? Valla telestin. Uçmalıydım ora kimi, radyo stansiyanın yanında kimi uçmalıydım. Oradan C'ni basıp oturmalıydım normal bir yere. Ben ölüm istemedim. Gidek radyo stansiyaya. Keser öldürmeye, keser öldürmeliyiz. Onların derlerinden şunkalar, kul kabını, silah kabları, zırh pırh postusu. Neyse. Düzeltme olur. Bildiğiniz gibi Parkway 4'e ilerledim. Parkway 4'e nisle bir bağlamışam demişken. Tekrar 5-6 da bağlamışam. 5 bulunda da bağlamışam. Bu Yeltin'de yalan diyerek bu Yeltin'e az bağlamışam. Yani yalan diyerek. Nasıl? 2 defa bağlamışam. 1 defa bağlamışam. Yeltin elde maraklı değil. Ooo silahımız da var. Bla bla bla. Bunları işte dedim. Evi bastım nasıl düzeltme olarak gösterir. Aha, bu maşnik. Aha, bu maşnik. Güzel. Okey, düzelteyim. İrerleyek. Ooo, radyo stansiye. Geldim, çattım. Demeli 5260 metreden seviyesinde hündürlük değil. 17258 foot. Foot yani artık. Bir görek kim var? Bir nefer, iki nefer, üç nefer, dört nefer, beş nefer. Vermiş. 5 nefer, 6 nefer nerede adam var orada? Hündürlüğüden baktım 6 nefer. Va! Gidek ve hiyin adam var. Ama çok sakin, çok gizli. Сколько же их? Ama 7 nefer. 8 nefer. Diyorum ben yine 8 nefer. 8 nefer adam var. Ben birinci bunu öldüm belli ki. Gagamı öldüreşi, gagamı, gagam beni. Orada ne yapacaksın canım ben? Сборщики опаздывают. Собирать эликсир дело непростое. Да ладно, чего сложного? Да ладно, ты забираешь его в бедра. Сначала ничего особенного. А потом приходит видение и становится тяжело. Yine kakan tuvalete gidiyor. İngilizce. Çak atabilir. Aslıydı bu. Kakamın bir tuvalı. Eğlenir ölüsüm. Çak oynuyor. Çak da getire. Kimse tuvalı. Ayda orada. Şey var. Kiki. Моего брата убили. Benim kardeşim öldü. Kardeşime girin sen. Az kaldı gördüm. Şuraya gira ты живой. Kardeşim. Kardeşim. Мне нужен убийца. Ищите его. Ищите его. Ищите его.
Сыны Елунга подло убиты! Görmüş, yanılır mı görmüş. Они на пути к следующей жизни. Ой, Алла, ай, Алла. Я еще трупы нашел. Опять трупы тут. Черт, тут нет ничего. Всегда здесь он сука. Аз стало дёрнуть. Я останусь здесь и встречу смерть с миром. Всегда здесь он арда. Ай, Алла. Üstüme gelirler, kaldım burada. Dar kesin içinde kaldım. Eğer olsa durursun neredesin? Sen gel öldürmek. Girmo, girmo! Gel gel. Öyle gelirim geç. Arkaya bak resmen. Надо быть на чеку. Что за? İçeri girsin. Biz onu öldürecek. Bəli, Radio Pos, Radio Sensa ve onun məkanı bizim. Devamlı bu. Okey, oldu nə idmançı? Radio Sensa. Radio Sensa станет вашим лагерем. Это не Никас. Radio Sensa dirsin eviniz olacaq. Lord desək, bir orada kastımasa var, orada neyse siz hiss edə bilərsiniz, saxlaya bilərsiniz. Böyle bir tema. Radio Sensa'ya bizim oldu əslən. Radio Sensa bizim oldu. Ben girək. Yox, bu bölümü yekunlaşdıraq, çünki çox uzun, konkret çox uzun oldu. Bu bölümü yekunlaşdırmaq vaxtıdır. Əzizlərim, canlarım mənim. Neyse əzizlərim, bu bölümü burada yekunlaşdırım. Elə yekunlaşdırmayayım. Kirin bölümü nədir? Nə olar ev biraz var insan. Elə yekunlaşdırmayayım. Nə olar ev biraz var Прием. Прием, меня слышно? Эта хреновина вообще работает? Прием. Да, мы вас слышим. Прием. Кто это? Меня зовут Аджай. Потерпели крушение в горах. Пилот ранен. Не могу сказать, серьезно ли. Нужна помощь. Понял, Аджай, мы рядом. Помощь скоро придет. Скажи, как вас найти? Я
на какой-то радиостанции. Слушай, похоже, будет буря. Оставайтесь там. Мы прибудем, как только сможем. Ясно, понял. Çoğun gözlənir, uşaqda gözlənir. Оставайтесь там, да? Я не собираюсь тут торчать. Orada qalın, да, heç yer dəvərmə. Biz gələcəyik. Okey, Zatirinya Dalin. Zadanya bu payı. Aa, deməli Zadanya burada... На радиостанции чужой! Заходи, уничтожь ее! Перед ритуалом долина должна быть очищена! Уже идем! Отправим всех, кого нашел! Будьте готовы отразить отряд. Демали, мы аллатлашаем, мы кумай гондерезик, беле элиэзик, беле элиэзик. Аллатлар да, бізі конгрой аллатлар, бұдан алат ки. Бізі аллатлар. Mən burada axı yadınıza düşürsə elə mən bu bölümdə samolyotdan yerə çarpılanda orada şey telefon mu deyim, bir şey deyim, nə deyim, rasiya deyim, belə deyim, rasiya əlində idi. O rasiyanda mən onların danışıqlarını eşidirəm. Elə belə ki xəbərim yox, amma mənim xəbərim var və mən onların atriyadla, yəni bölgünə, yəni taborla gəlmələrinin qarşısını alacağam, nə isə çıxaq çölə. Bir daha, özür istəyirəm, sataqım görək nəyimiz var, okey, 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 pok. 70 kimi, yox lazım deyil, burada görək nəyimiz var, satılmalı. Pirzi, yox, geniş danışmıyor, nəyəsə. Sataq, dərləri satmıyor, çünkü dərlər bizə lazımdır. Ala bilərik biz özümüzə pistolet nə götürə bilərik özümüzə ki əla olsun. Okey, səs çıxarmayan bizə lazımdır, sakitdənə işimizi görək. Okey, aruşə silahlarda nəyimiz var? Bir dənə bu açıldı, oxlar açıldı, yaylar bir yerdə daha doğrusu kəman deyil, nə bilim, nəyisə də açıldı axı. Adam əsəb olur. Bunu götürək, bunu bura qoyaq. Başqa var, çünki şey olsaydı səs çıxarmaya götürərdim, səs çıxarmaya yoxdur, var açılmıb sadəcə olaraq, belə deyək. Bu silahlarla bir dənə şey açılıb, o da bizə lazım deyil. Neçə atlandı bu? 8 atlandı, 10 atlandı, necə? Belə bir şey. Ritmeti. Bir dənə branjlet alaq, vacibdir. Yoxsa mənə dəllər bizi. Aptiyeçka. Nəysə, çıxaq çölə çox mırıldamıyor burada. Okey. Birinci gecəni biz Атакуем станцию с севера. Gəlirəm, birinci gecəni. Я почти у радиостанции. Вы сейчас где? Рядом, у тебя на хвосте. Birinci gecəni gəlirlər. Qırıq olacaq radiostansiya. Готов? Пошли. Пошли. Я порежу тебя на куски и раздам детям. Погоди, стоп! Ах, Зумагильна! Я думал, Зумагильна. Вот ты где! Алла, смотри. Ялун, прими меня. Прими меня, Атан. Все, извините. А, хочу взглянуть, играм на это. Ах.
Пиздец, пацаны. Атакуем станцию с юга! Ay, zariyat koydular, patlamamış geçişi. Radyosunuz. Ustanavlivay zariyat! Ay, zariyat koydu. Ay, zariyat koydu. Ay, şey. Bomba koydu. Keçdim. Birinci gecəni keçdim. Uçaqla gəldilər üstümə. Yüzü qalan gecələrdə, ikinci, üçüncü gecə, dördüncü gecə, beşinci gecə artıq bilmirəm nə sizin gecə olacaqsa yadımdan çıxıb. Hamısında üstümə hər dəfə güclənib gələcəklər. Hər dəfə güclənib gələcəklər. Hər dəfə güclənib gələcəklər. Belənciyinə. Yes. Теперь вы можете исследовать долину. Вас ждут задания по... Okey, onu da bildik. Özür dilerim. Ot ekspedisyonu. Neyse. Belə əzlərim. Birinci bölümü bitirdik. Növbəti bölümlərdə, ikinci bölümdə inşallah Allahın izniyle görüşmək üzərə. Növbəti bölümlərdə inşallah Allahın izniyle görüşərik. Özünüzə yaxşı baxın. İkinci bölümdə görüşərik. Yenə 5 dəfə təkrarladım. Yenə bildirirəm, istəyirəm. Hələlik Allah imanlı.